Mən görməsəm, sevməsəm, evlənə bilmərəm. Gərək qızı birinci mən özüm görüm, sonra isə evlənim. Aşı Malalan filminin əsas ideyası bu fikir üzərində qurulmuşdu. Yəni, sevmədən evlənmək düzgün deyil. Amma o dövrdən 100 ildən çox keçməsinə baxmayaraq, bugün də tanıdığı, sevdiyi yox, böyüklərin məsləhəti ilə ailə quranlar da az deyil. Hətta deyirlər ki, bu cür evliliklər, yəni valideynlərinin seçimi əsasında qurulan ailələr daha uzun ömürlü, daha uğurlu olur. Sevərək evlənən cütlüklərsə çox vaxt sonradan peşman olur və boşanırlar. Bu doğrudurmu? Seçimi kim etməlidir? Gənclər özləri, yoxsa valideynlər? Kiminlə ailə qurmaq seçimini kim eləməlidir? Valideyn yoxsa insanın özü? İnsanın özü, çünki həmin şəxsin özün yaşayasan. Özlər sizsə daha yaxşılar da. Çünki onun o yaşayır, valideyn yaşamır ki. Qardaşım, məsəl üçün, valideyn seçimindən elədi, mən öz seçimindən. Valideynlər yanlış göstərici, bir də ki, məsləhətçi ola bilər. Çünki valideynlər daha dəqiqimi seçim. Deyir, məsləhətli don kin olar. Amma böyüklərin məsləhəti vacib olsa da, gənclərin öz fikrinlə də razılaşmaq lazımdır. Yəni, tamamilə onları sevgi hissindən məhrum eləmək, seçimdən məhrum eləmək orada doğru sayılmaz. Yəni, hər iki tərəfin məsləhəti olarsa da bu daha gözəl olar. Bəs ailə qurarkən önəmli olan nədir? Sevgi yoxsa ağıl? Sevgi həm də ağıl, ikisi də. Məncə ağıl. Təbii ki, sevgi. İkisi birində. Ağılsız sevgi, sevgisiz ağıl baş tutmaz. Bəs başqa hansı meyarlar var? Ailə qurmaqdan ötürü hər şey, ürək, hər şey də. Demək olar ki, hər şey. Münasibət, bir-birinə başa düşmək. Sadiq olasan, bir də çox qısqanc olmayasan. Yəni, bir-birlərini tamamladılar, başa düşməlidirlər. Bəzən insanlar sevməyərək evlənir, məntiqlə evlənir, sonradan sevgi isə əmələ gəlir. Amma sevərək evlənəndə valideynlər, əsas valideynlərə müraciət eləyək ki, onlar övladlarının sevmək bacarığını aşılaya bilsinlər. İnsanlar sevməlidir. Tək sevgi xanımlara, bəylərə aid deyil. Torpağa, vətənə, ailəyə, bütün hallara sevgi var. Amma biz sevdiyimiz obyektdə nəyi sevəcəyimizi öyrənməliyik. Bəs sizcə gənclərin öz seçimi ilə qurulan ailə daha möhkəm olur, yoxsa valideynlərin məsləhəti ilə ölçülüb biçilmiş ailə? Valideynlərin məsləhəti ilə olan daha yaxşı olur. Məncə valideynlərin məsləhəti ilə ölçülüb biçilən ailə. Valideyni önəmli götürərəm mən. Ola bilər valideynin seçimi daha yaxşı olsun, ola bilər yəni insanın öz seçimi daha yaxşı olsun. Valideynlərin məsləhəti ilə. Kimsə valideyn onun həyatını yaşamır ki. Özü sevənlər xoşbəxt olmurlar, əminəm. Deyir, könül sevən göyçək olar. Əgər insan birini sevirsə də o onun gözündə gözəldir. Əlbəttə, gözəllik də tam şərt deyil. Bəzən gözəl olub xarakteri, xasiyyəti, nə bilim, ailə quruluşu uyğun gəlməyənlər də olur. Əlbəttə, bu ailələr dağılır. Onda deyirlər ki, yox, gözəlin üzündə doğrama yeməyəcəksən, ha, bax, belə bir söz də var. Yəni, orta hədd, qızıl hədd sayılır həmişə. Orta hədd tutmaq lazımdır. Sevgi sadəcə olaraq hisslərdir. Və biz çox vaxt sevgini digər hisslərdən fərqləndirməyimizin əsas səbəbi ondadır ki, digər hisslərdə insanlar düşünərək nifrət edir, kin bəsləyir və yaxud başqa. Sevgidə isə düşünərək hallar yoxdur. Sevgi düşüncəni üstələyir və başlayır sevməyə. Niyə sevirəmi bilməyəndə burada fanatizm əmələ gəlir. Kör təbii olaraq sevgi. Amma niyə sevdiyimi insan dərk edəndə daha da çox sevir və hətta sevdiyini qoruyur. Boşanma hallarında da sevgi hissi dərk edilməyəndə o sevdiyi insanı qoruma hissi itir. Mən onu necə qoruyum? Yalnız mühafizə edir. Şəhla xanım və Məhəmməd müəllim artıq 31 ildir ki, evlidirlər. Məhəmməd müəllim, necə oldu Şəhla xanımla ailə həyatı qurmaq qərarına gəldiniz? Öz seçiminiz idi, yoxsa valideynləriniz idi? Yox, öz seçimimiz olubdu. Mən yoldaşım Şəhlanı özüm gördüm, xoşuma gəldi. Bu, Allah tərəfindən gəldi, maksimum oldu. Bizim ailə qurmağımızda elə hər ki, həm özümüzün, həm də valideynlərimizin böyük rolu olub. Onların xeyir duasından. Bunda yaxşı olmanın səbəbi odur ki, gərək başa düşərsiniz də, bir-birinizi başa düşək. Bir od olanda gərək bir də su olsun da. Ən gözəl mehribançılıq odur ki, bir-birini başa düşmək. İndiki zamanlara mənim tövcəyim odur ki, bir söz deyirlər, qışqırırlar, bağırırlar, bir də görsən, eşitsən, çapırlar başlanır ki, o düzgündür, o ailə qurmaqdır. Şirin, indiki uşaqlar sözə baxmaq istəmirlər. Hə, doğru deyirsən, Məmməd. Məsləhətə qulaq asmırlar. Bizim vaxtımızda övlad ata-anasından çəkinərdi. Bu isə Azərbaycan kinosunun başqa bir şedevri. Əhməd hardadır filmindəndir.
Orada baş qəhrəmanlar valideynlərin seçimi ilə evlənmək istəməyərək evdən qaçırlar. Amma sonda özləri bir-birlərini sevir və evlənməyə qərar verirlər. Kinolarda hər şey elə asan olur ki, qoy sizin həyatınız kino kimi olsun. Xoşbəxt sonluqlu kino. İşgüzar Nazənin, Fidan və Rüfət.